Sondakı layihə işi bizə hər tərəfli marketinqi araşdırmağa kömək elədi. Orada həm rəqib araşdırması elədik, həm həmin şirkətin sosial ayaq izini araşdırdıq. Forumlar, sorğular keçirdik real olaraq. Həmin şirkət üçün təkliflər elədik. Yəni ki, bu layihə işi gözəl bir təcrübə oldu bizim üçün. Hər iki təlimçi işinin peşəkarıdır. Bütün suallarımıza, yəni dərs müddətində off demədən cavab verirlər, səbirlə dinləyirlər, suallarımızı detallı bir şəkildə cavablandırırlar. Hər iki təlimçiyə təşəkkür edirəm. Mənim üçün təlimin ən maraqlı ayı üçüncü ay oldu. Google Tag Manager Analytics keçdik. Kurs bizə access verdi, çox sağ olsunlar. O access sayəsində gedib praktik edə bilirdik. Mənim üçün niyə maraqlı oldu? Çünki Ülvi müəllimlə daha çox praktik elədik. Dərslərimizin çoxu praktik üzərinə qurulduğu üçün mən daha effekt gördüm və mənim üçün ən rahat ay demək olar ki, o oldu.